Tovuzda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Əli Mərdanlı kəndində qeydə alınıb. Rayon istiqamətində hərəkət edən Mercedes markalı mini maşını idarəetmədən çıxaraq aşıb, nəticədə Əli Mərdanlı kənd sakini Əliyev Əhliman Fəzailoğlu hadisə yerində ölüb. Onun həmkəndlisi Muradov Rauf Arif oğlu isə ağır yaralanaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda Rauf Muradovun vəziyyətinin ağır olduğu bildirilir. Fakla bağlı araşdırma aparılır.